Hər birinizi salamlayıram dəyərli izləyicilərimiz. Bu gün də möhtəşəm bir nəticə ilə bağlı paylaşım etmək istədim. Bu nəticəmiz yeni olmasa da TNS məhsulları ilə qazanılmış bir nəticədir. Bu səs yazını bizə Azərbaycanda tanınmış aktrisa, müğənni Vəfa Hacıyeva göndərib və həmin o səsi istədim ki, öz dilindən dinləyəsiniz ki, bizim məhsullarına necə möhtəşəm nəticə əldə olunub. İndi həmin səsi sizə təqdim edirəm. Yox, əlbəttə, mən ümumiyyətlə TNS firmasına heç bir yəni şübhəm belə yoxdur. Çünki o firma mən yəni gözünün şahidiyəm ki, qonşumuzun illərdir ki, uşağı olmurdu, övlad sahibi ola bilmirdilər. 20 il hər yerə getmişdilərsə olmadı. Amma bir il TNS şirkətində işləyən bir xanım bir il onu TNS-in dərmanları ilə malıcı elədi. 20 il sonra o ailə uşaq sahibi oldu. Yəni, heç bir süni mayalanmasız, heç bir şeysiz. Yəni, TNS firmasının dərmanlarının müalicəsi sayəsində o ailə uşaq sahibi oldu. Yəni, onu bilirəm. Yəni, TNS heç bir şübhəm yoxdur. Dərmanlarına da bəladım. Və həmin səsi öz dilindən dinlədiniz və məhsullarımızın möhtəşəm effektləri hər bir yerdən öz nəticələri ilə səs salır hər bir sahədə, hər bir işdə, hər bir vəzifədə fərqi yoxdur. Hər kəsin evində, yaxınında, ailəsində bu məhsullardan nəticə alan mütləq ki, bir şəxs var. Siz də həmin şəxslərdən olmaq istəyirsinizsə, əlaqə vasitələri ilə mənimlə əlaqə saxlayıb probleminizə uyğun şəkildə xüsusi kursu əldə edə bilərsiniz.